Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibina tahirin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Yine de özümü ve sizleri imanlı ve tekvalı olmaya davet edelim inşallah. Allah bizleri hakkı yoluyla giden bendelerinden kadar versin inşallah. Ben bir meseleye tokunmak istedim. Kur'an-ı Kerim'in Fatir suresinin 28. ayetinde Allah buyurur ki İnnama yakşallaha min ibadihil ulema'u. Bu da yani ki faille mef'ul yerini değişip diyen buzurlu. İnnama yakşallaha min ibadihil ulema'u. Bu herkelere Kur'an okuyanda dikkat etmeye lazımdır. Allah'tan yalnız ve yalnız alim bendeler korkar. İslam dininde ilmin çok büyük ehemmiyeti var. Ben bunu defalarca demişim ve bugün de deyirəm. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, o gündə ki ilmim artmayıb, Allah o günümü mənim üçün mübarək qərar verməsin. Hər hansı bir gündə mənim ilmim artmayıbsa, Allah o günü mənə mübarək qərar verməsin. Peygamber öz-özünü bir növ qarğış eləyir. Peygamber buyurur ki sallallahu aleyhi ve sellem, alimin yatmağı cahilin ibadetinden üstündür. Alim dəstəyən zaman onun üzünə baxmaq, Kəbə evinin üzünə baxmaq, onun üzünə baxmağın sevabı Kəbə evinin üzünə baxmaq, Kəbə evinə baxmağın sevabından daha artıqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, alimin iki rəkətdə namazı cahilin 70 rəkət namazından üstündür. Alimin yuxusu cahilin ibadetinden üstündür. Bugün ürək ağrıdan faciə nədir? Bugün ürək ağrıdan faciə odur ki, bugün müsəlman dünyasında baş verən bu proseslər ki var, azı proseslər, onun ən böyük amillərindən biri, bu cür o insanların bir-birini öldürməkləri, vətəndaş müharibəsinin olması, bir ərəb ölkəsinin digər ərəb ölkəsinə hücum eləməyin səbəbinin başında dayanan amillərdən biri cahillikdir. Həzrət Əli buyurur ki, yetim atası, anası olmayanı demiyorsun. Yetim o insandır ki, onun elmi yoxdur. Hazreti Ali Aleyhisselam buydu ki, cahillikdən büyük zulüm yoxdur, büyük qaranlıq yoxdur. Niyə Ərəb ölkələrində, Müslüman ölkələrində bu qədər müharibələr davam edir? Arxasında cahillik dayanıb, qardaş. Yemen bir neçə gündə artıq Səudiyyə Ərəb Respublikası Yemənə hücum edir. Təbkir, iki gün bundan əvvəl oxudum, bu bir həftədə 100-dən artıq uşaq öldürülüb Yəməndə. 100-dən dinc əhali öldürülüb. İkisi də ərəb ölkəsidir, ikisi də müsəlmandır. Yəmənin də əksəriyyəti əhli sünnədir, Səudiyyənin də cəmatının çoxsa əhli sünnədir. Niyə ki ərəb? Eyni qiblə ibadət edən insanlar bir-birini güllatırlar, bomba yağdırırlar, çünki cahildirlər. Yemen bizim için çok müqəddəs məkanda əhli bir üçün. Yemenden elə insanlar çıxıb ki, əhli bir onların karşısında bir növ ehtiramla dayanırlar. Baxın, məsəl, Malik Əşdər Ənnəxəyi, hamı sanır ki, Malik Əşdər Ənnəxəyi. Hazreti Aleyhisselam Malik Əcdər dünyasının dəyişəndə Nəxsubalağda bir cümləsi var. Deyir ki, Malik elə bir insan idi ki, bundan sonra heç bir ana Malik kimi oğlu dünyaya getirə bilməyəcək. Malik Əcdər haqqında. Hazreti Ali buyuruyor ki, Malik'in mənə olan nisbəti, mənim Peyğəmbər olan nisbətim kimidir. Peyğəmbərin Hazreti Ali Peyğəmbər üçün nə qədər dəyərliydi. Malik Əcdər Hazreti İslam üçün Hazreti Ali üçün o qədər dəyərliydi. Məsələn, Yəməndən kim çıxıb? Həbib İbn-i Məzahir, 94 yaşı vardı Kərbəlaya gələndə. Hazreti Peyğəmbərin səhabəsiydi. Hazreti İmam Hüseyin Aleyhisselam yolla gedəndə Həbib onun arxası ilə gedərdi. Həbib götürərdi. Hazreti Hüseynin, İmam Həsənlə İmam Hüseynin ayağının altındakı tozu üzünə tökərdi. Xanım Zeynəb, salamullah əleyhə, Aşura günündə, Aşurada məhərəmli yani ikisi günündə. Ki məhərəmli gəldilər, Kərbəlaya dayandılar. Şöyle ki, bir müddət sonra bir toz onaq qalxdı, bir toz torpaq qalxdı. Xanım Zeynəb deyərdi ki, deyəsən bu gələn Həbib İbn-i Məzahir, 94 yaşı var idi. Gəldi Hz. İmam Hüseyin'dən şəhid oldu. Deyirlər ki, bəli xanım, Hz.
Zeynəbə dedilər ki, gələn Həbib ibn Məzahirdir. Xanım Zeynəb əyləşdi yerə qumunu götürdü əli ilə ovucuna tökdü başına. Dedi, Həbib gəldi, Həbib gəldi, Həbib gəldi. Xanım Zeynəb Həbib ibn Məzahirin gəlməyə bu qədər sevinirdi ki, Həbib ibn Məzahir gəlib Həzrəti İmam Hüseynə kömək eləyəcək. Həzrəti İmam Hüseyin əleyhissalam namaz qılanda sinəsi sipər eləyənlərdən biri də Həbib ibn Məzahir idi. Həbib ibn Məzahir Həzrəti İmam Hüseyin əleyhissalam namaz qılarkən qoruduğuna görə şəhid oldu. 94 yaşı var idi. Yəmən ölkəsindən Uveys Qərəni var. Bu adam peyğəmbəri görməyib, amma peyğəmbərin səhabəsini görəndə tabiindir. Həzrət Əli görüb gəlir peyğəmbəri Yəməndə görməliyə. Yəməndən gəlir peyğəmbəri Mədinədə görməyə. Peyğəmbər həmin vaxt döyüşlərin birində olduğuna görə, anası da xəstə olduğuna görə Uveys Qərəni çox dayana bilmir Mədinədə. Qayıdır arxaya. O peyğəmbəri görmür. Peyğəmbər Mədinəyə gəldikdə deyir ki, mənim burnuma Yəməndən qardaşım Uveysin ətri gəlir. Ətri. İman ətri gəlir. Deyirlər, ya Rasul, gəlmişdi səni görmək görə bilmədi. Peyğəmbər deyir ki, əgər o qalsaydı mən ondan incəyərdim. O anasına söz vermiş ki, vaxtından gedib anasının yanına çatacaq. Məndən Uveys Qərənə salam. Deyir, ən gözəl tabiin. Səhabə peyğəmbəri görəndə tabiin peyğəmbərin səhabəsini görənə deyirlər. Ən böyük, ən xeyirli tabiin Uveys Qərənidir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Bu insan o qədər imanlı, o qədər mömin insan olub ki, bir dənə əlində bir əbası var imiş. Həm onun üstünə yatarmış, həm də onun çiyninə atarmış. Dermiş ki, ilahi, mənim bu əbamdan, çiyinimdəki əbadan başqa və mədəmdə olandan başqa heç nəyim yoxdur. Heç kim, heç nəyim yoxdur dünya malından, heç nəyim. Sırf zahir bir insan olub. Həzrət Əliyə qoş. Həzrət Əli deyir ki, Yəməndən bu istiqamətdən 100 nəfər adam mənə qoş. 1000 nəfər adam mənə qoşulacaq. 1000 nəfər. 999 nəfər gəlir. Həzrət sayırlar axı bir-bir sayırlar. Bir nəfəri gözləyir Həzrət Əli. Deyirlər, ya Əli gəlmədi. Artı Həzrət Əlinin cərgəsində olan insanlar ixtilafa düşürlər ki, Həzrət Əlimin demişdi, bunlar 999 nəfərdir. Həzrət Əli Aleyhisselam deyir ki, gözün çıxır zırh dağın başına Həzrət Əli Uveys Qərənini gözləyir. Uveys Qərəni gələndə Həzrət Əlinin gözləri dolu sevinsindən ki, Uveys Qərəni gəldi. Deyir, sən Uveys, sən deyir ki, bəli. Deyir, Peyğəmbər demişdi ki, sənlə bu istiqamətdən 1000 nəfər gələcək, onunla bir Uveys Qərənidir, o sənin qarşında şəhid olacaq. Mən səni şəhadətlə müjdələyirəm. Deyir, doğrudan ya Əli, doğrudan mən sənin qarşında şəhid olacağım. Deyir, bəli, sən şəhid olacaqsan. Gəlir qəbrə Rıqqə şəhərində, Rıqqənin Vəhabilə kesidə bəllərindən o kişinə qəbrini dağıdıblar, Suriyan Rıqqə şəhərində. Mən onun qəbrə ziyaret eləmişdim, Allah sənə nəsib eləsin. Yəmən bizim üçün çox dəyərlidir. Ahirə zamanda Yəmanı adlı bir nəfər çıxacaq, İmam Zaman əleyhissalama beyyət eləyəcək, onun arxasında böyük kütülə olacaq. Həzrət İmam Zəfər Sadıq əleyhissalam deyir ki, buzun üstündə sürüşə-sürüşə də olsa, Yamanə gedin yetişin o biz şəhərlərdən. 5 dənə böyük əlamət var İmam Zamanın zuhurundan əvvəl. 5 dənə böyük əlamətlərindən biri də Yəmən dövlətindən Yaman adlı bir nəfər möminin çıxmağıdır. Onda bütün peyğəmbərlərin möcüzələri olacaq. Bugün Yəməndə Husilər, Şiələr hakimiyyətə gəliblər. Ona görə Səudiyyə onları bombalayır. Ərəb ölkələrinin hamısı əksəriyyəti sünni dövlətləridir. Bunların düşmənçiliyi Əhl-i Beytləndir. Bir nəfər gəlir Həzrəti Əli Aleyhisselamın yanına deyir, ya Əli, mən sənin şəhərlərindənim, yom deyir ki, düzdür, sən düzdür, sən mənim şəhərlərimdənsən. Amma bizim şəhərlərində üç şey hazır olmalıdır, bir bəlaya, bir kasıbsılığa, bir də öldürülməkliyə, şəhadətə, ölümə. Kim ki bizim şəhərlərimizdən de üç şey onların mütəla olacaq. Bir Allah onu imtihanları, bəlayla imtihan eləyəcək, ya övladı olmayacaq, ya xəstə olacaq, ya filan. Ya kasıbsılığa imtihan edəcək, ya da şəhadətlə imtihan edəcək. Tarix boyu Həzrət Əli Aleyhisselamın şeyləri üç sifətlə, üç şeylə imtihan olunurlar. Bəlanə imtihan olunur, kasıbsılığa və şəhadətlə, ölümlə. Əhl-i Beytin düşmənləri həmişə kif içində yaşayıblar. Milyardlar olub, amma Əhl-i Beyt tərəfdarları Həzrət Əliyə Peyğəmbər Əhl-i Beytinin sevdiklərinə görə həmişə təzyiq altında olublar. Əhl-i Beytin özü təzyiq altında olub. Həzrət Əlini öldürmədilər, İmam Hüseyni öldürmədilər, İmam Hüseyni şəhid eləmədilər. İmam Hüseyni Kazım əleyhissalamı 10 illər artıq zindanda saxlamadılar. Əhl-i Beyt evində İmam Həsən Əsgəri əleyhissalam həccə getməyib zahirən. Düşərgədə sürgün saxlayıblar Həzrət İmam Həsən Əsgəri əleyhissalamı. Peyğəmbərin özünü dəfələn öldürmək istəmədilər. Peyğəmbəri zülüm eləmədilər. Biz o insanların tərəfdarları yox, biz əgər onların yoluna gediriksə, bizi döyəcəklər də, söyəcəklər də, bizi təhqir edəcəklər. Bizi ad saxlayacaqlar. Onların
İbn Teymiyyənin qəbri Şamdadır. Şamdadır İbn Teymiyyənin qəbri. Hamı gedir, müsəlmanları gedir ziyarət edirlər. Nə bomba var, nə də minamyot var, heç nə yoxdur. Amma Əhləbeytin bu günə qədər qəbirlərin əskərləri qoruyurlar ki, oranı partlatmasınlar. Samirəni partlatmadılar, Qəzəfi partlatmayıblar, Kərbəlanı partlatmadılar. 2 il bundan əvvəl Kərbəlada Beynəl Hərəmin, Ağa Əbəlfəzlə İmam Hüseyn ağanın qəbrinin arasındakı o 400 metrə yaxın iki məsafə var. Oranı partlatmadılar, partlatdılar. Nə qədər insanlar öldü, orada şəhid oldu. Hətta biz Əhləbeytin imamlarının qəbirləri belə əmanətdir, qəbirləri. Mən indi də başa düşürəm ki, niyə görə xanım Zəhranın qəbri məlumdur. Əgər xanım Zəhranın qəbri məlum olsaydı, vəhabilər onu çoxdan odan çıxardı, bu xanımı da yondurmuşdular. İndi insanları qəfəsə salıb yandırmırlar vəhabilər. Hə? Yandırırlar. Xanım Zəhranı qəbirdən çıxıb yandıracaqdılar. Ona görə Allah da xanım Zəhranın qəbrinin yerini gizli saxlayır. Bax, qardaşlar. Bugün Ərəb dünyasında baş verən bu proseslərin başında cahillik dayanır. Kimi tanımır Ərəb ölkələrinin cəmaatı? Müsəlmanlar kimi tanımırlar? Əhləbeyti tanımırlar deyən Əhləbeytin tərəfdarlarına qarşı düşmənçilik eləyirlər. Gördülər ki, Husilər Yəməndə hakimiyyətə gəldi. Yəməndə 35% şiələr təşkil edirlər. Artıq ikinci böyük İslam dövləti. Yəməndə böyük dövlət daha. Ərası böyüdür, əhalisi böyüdür. Yeraltı, yerüstü sərvətləri malikdir. Gördülər ki, artı bunların güclənməyi, Şiənin güclənməyi bunların maraq dairəsində xaricdə olan bir şeydir. Başlayır da Yəməni indi bombalamaq. Amma bilin ki, haqq həmişə axırda qalib gəlir. Geç də olsa həmişə haqq qalib gəlir. İnanın ki, bu müharibədən, Qarabağ müharibəsindən Azərbaycan qalib gələcək kimi inşallah, o müharibədən də Yəmən xalqı qalib gələcək inşallah. Və bu ilə da 3 əsrdir ki, Səudiyyədə hakimlik edir Vəhabi. Səudiyyə ailəsi, yəni Səudiyyə dövləti bir Ali Səud, Səud ailəsinin adı ilə adlanıb da bilirsiniz 20-ci əsrin əvvəllərində. Bu ilə də, bu müharibə ilə də, Səudiyyənin Yəməni vurmaqlığı ilə də artıq Səudiyyədə 3 əsrdən artıqdır ki, hakimli eləyən o Ali Səud tayfasının hakimiyyə son qoyacaq inşallah, ona 100% arxayın olun. Biz insanlar onu görməsələr də biz onu görürük, yəni o baxımını görürük ki, bizim ona ümidimiz var, inanımız var. Cəmaat İmam Zaman Əleyhisselam, başqaları İmam Zamanın zuhurunu uzaqda görsə, biz onu uzaqda görmürük, biz onu çox yaxında gördük. İnşallah ki, çox keçməz bu hasilələr bizə, İmam Zamanın gəlişi ilə bizə müjdə verər inşallah. Gəlin dualarımızı cəmaatımız üçün, xalqımız üçün, müsəlman ümmət üçün əsirgəməyək inşallah. Ən azından namazlarımızda, dualarımızda o insanlar yad eləyək, onlara Allahdan tofiq diləyək, Allahdan onlara əhlibey tərəfdarlarına, haqq tərəfdarlarına kəramət, Qələbə arzulayaq. Allah inşallah ki, möminlərin duası eşidəndir və biləndir. Mən dəqiqəsə görə təşəkkür edirəm. Assalamu aleykum və rəhmətullah və bərəkətuhu. Bismillahirrahmanirrahim. İnna atayınakəl kəvsar. Fəsallilə rəbbəkə və nəhərinə şaniyəkə hu ləbtar. Sadəqəllahu l-əliyyul azim.